Salyan rayonunda istixana şəraitində yetişdirilən xiyar əkininə maraq artıb. Dövlətin yaratdığı münbit şəraitdən yararlanan salyanlı fermerlər bu il xarici bazarlara 1000 tonlarla xiyar məhsulu çıxarmaq niyyətindədirlər. Sentyabrın ilk həftəsindən Salyanın Yenikənd kəndindəki istixanalardan xiyar yığımına başlanıb. Təsərrüfatçı Rüfət Babayev ötən il 25 sot sahədə 5000 xiyar iştirakərək 10 ton məhsul götürüb. Bu ildə eyni sahədə 5000 xiyar iştirakən fermer artıq 15 tona yaxın məhsul əldə edib. Yaman sortudur, çox gözəl sortdur. Yəni bunu təkrar deyirəm ki, bu Səlyan zonasında bunu əkən bir dənə mən olmuşam. Belə də effektli xiyardır. Yaman sortunu birinci dəfədir əkmişəm, məhsuldarlığında görmüşəm. Qəşəy məhsulu var. Çox belə adına görə məhsulu da çoxdur. 10 ildir ki, mən barınıqlərdə işləyirəm, çalışıram. Hər gün 500-600 kilo xiyar yığırıq. Dolanırıq, işləyirik. Yaxşı maaş alırıq, ailəmizi dolandırırıq. Yığılan məhsulun əksər hissəsi xarici bazarlara göndərilir. Qiyməti də təsərrüfat sahiblərini qanə edir. Xanım Nağıyeva, İsmail Cəfərli, Hümbət Məmmədov, Azərtac, Salyan.